Dünən gecə Sunikdə ermənilərlə azərbaycanlılar arasında daha bir hadisə yaşanıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Yoruz, Laçın sərhədində baş verən yumruq davası zamanı 11 erməni əsgər yaralanıb və xəstəxanaya yerləşdirilib. Məlumata görə, Yoruz rayonunun Xaznavar kəndində baş verən dava zamanı azərbaycanlı zabitlər bölük komandiri Mayor Minasyanın burnunu qırıb. Onun həmçinin kəlləbeyin travması da aldığı bildirilib. Yaralılar Yoruz xəstəxanasına təxliyə ediliblər.